Ay, özünüzü təqdim edin zəhmət olmasa. Bayramın mütəllim orucu oldu. Gözəl xanımın nəyisiz? Qardaşıyam. Bu günlərim azad olanların siyasında Gözəl xanımın adını eşidəndə, adını oxuyanda nə hiss elədiniz, nə fikirləşdiniz? Nə şad oldum, nə sevindim. Ümumiyyətlə gözlürdünüzmü belə olsun? Eşitmişdim nə əlim deyirlər buraxacaqlar. Axınca bu Gözəl xanımın özünə nə vaxt danışmışsınız? Dördüncü gün görmüşüm. Yemək aparmış. Necə idi səhhəti, özü necə Pis idi? söyle ortada söhbət edildik. Bir saat deyildi. Özü bilirdi mi azadlığa çıxacağını? Deyirdi bu, ben amnistə düşdüm, elə deyirdi. Amnistə düşdüyünü bilirdi. Deyiflər əlbəttə. Bəs ümid edirsiniz ki, nə zaman buraxarlar? Yəni, nə zaman gözlənir buraxılmağı, azadlığa buraxılmağı? Buraxılmağını bugün dedilər, güya gəlir, o da zəng elədilər, səhər saat onunla buraxacaqlar, nə bax belə. Baba Mehter kızı. Gözəl xanım nəsiz? Yolda, qardaşının yoldaşı. Nə hiss edirsiniz, nə fikirləşirsiniz? Ya bugünkü əhvalınızı bilmək istəyərdik. Bugünkü əhvalımız yaxşıdır. Söyündü, şad olduq. Gözəlin çıxmaq üçün. Artıq 2 ildir də Gözəl xanım qanunsuz. 2 ilə yaxın. 2 ilə yaxındır. Bu müddət ərzində hansı əziyyətlər çəkdi? Ümumiyyətlə tək o yox, sizin özünüz necə çətinliklər yaşadınız? Nə oldu da çətinliklər də oldu. Nə deyim? Özünüzü təqdim edirəm. Gözəl xanım nəyisiniz? Qardaş qızım. Biz istəyərdik təəssüratlarınızı bölüşəsiniz bizlə. Mən çox sevinirəm ki, bir gün azadlığa çıxır. Allah bütün oradakıların qapısını açsın. Çox sevinirəm. Gözlürdünüzmü belə tezliklə azadlığa buraxlar? Yəni necə tezliklə? Cəzə müddəti bitməmiş. Mən ümid edirdim ki, çıxacaq. Həmişə gözləyirdim mən. Ondan da həmişə mən ümid edirdim ki, çıxacaq o.